Təzə maşın alan biraz maşını o tərəfin cızır ki, göz değməsin. Gö bu maşında heçsə olmayacaq. Getdi maşın cızdı. Bu xurafətdir də, olmayan şeydir. Maşını o cızanda nə olacaq? Bir ağla, ağılla da xahiş edirəm, bir düşünə də insan. Bu cızanda nə olacaq? Mən bunu niyə inanıram ki? Ərəblərdə qanun var idi. Bir dənə qonaq gəlsəydi, qonaq istəməyən olsaydılar nə edərdilər? Qonaq çıxmamışdan qabaq evdən çıxanda arxasına çıxan bir dənə kasa qoyardılar ki, bir daha bu gəlməsin bizim evə. Bunlarda belə adi təminatlar var idi. Kasa qoyurdular. İndi bizdə də başqa cür belə şeylər yayılıb da bəzi yerlərdə, kəndlərdə məsələn qaşıq, çəngəl düşdüyü yerə tez yerdən götür, qonaq gələcəyə və yoxsa. Bunlar inanın ki, araşdırıb danışıram, bilirdim bu mövzuda neçə vaxt araşdırıram. Boş adət deyim, mən bunları danışıram. Siz bunlarla niyəsiz? Mübarizə aparırsınız? Siz bunlarla mübarizə aparırsınız ən təsir edən tərəfi mənim şahsan özümə birsinə tərəfdir. bunu dünya istəyir müsəlmanlarla əlaqələnirsin xurafatı. ən təsiri tərəfi mənabud. xurafət yalnız müsəlmanlarla bağlı məsələ deyil. dünyaya belə tanıtdılar ki, dindallar yəni xurafətçilər. onların özlərində o qədər xurafatlar var, boş məsələlər var ki. məsəl 13 rəqəmi şirizm üstə deyirlər, nə sıraqamdır. 13 rəqəmi nəsrən. Bunu bizim müsəlmanlarla əlaqələndirdim. Mən araşdırırdım, bu təkcə müsəlmanlara aidd deyil. Bu təcsimsə məndən aidd deyil. Avropanın özündə, Amerikanın özündə belə 13 rəqəmi nəsr rəqəmi kimi qəbul edilib. Luther King bir dənə Nobel mükafatçısı da alimdir. Onun bir kitabı var, Karanita. Orda bunu qeyd edib. Ditmə getdim Nyu Yorkda bir dənə otelə. Oteldədir liftlə qalxırdım. Baxtım gördüm 10, 11, məsələn 1, 2 sayılır, 10, 11, 12, 12, 14. Gördüm ortda 13 yoxdur. Deyim mən sual elədim ki, otelin səlahiyyətisindən də de, dedim, bu nə məsələdir? Niyə burada 13 yoxdur? O mənə cavab verdi ki, çünki insanlar qorxur. 13 rəqəminə qarşı insanlarda qəlbində qorxu olur. 13-cü mərtəbədə yaşamırlar. Ona görə də biz bunu 12-ni 14 edəmişik. 12-dən bir dəfəyə 14, 13 olmasın. Onlar özləri deyinlər. Özləri bu etiqad edimlərsidirlər. Yalandan hələ hər şey dinə bağlamaqla deyil ki, özləri öz kitablarında bu sözləri deyirlər. Məsələn 4 rəqəmi, 4 rəqəmi Çində, Yaponiyada nə sə rəqəmi kimi qəbul edildi. 4 rəqəmi Özdə Amerika da bir də nə araşdırma olub. Ordaki Çinlilər ki, yaşayırdı, araşdırmışdılar. Yəni ölmə hesabı ilə baxsa, faiz ətibarilə ölüm çoxluğu ayın 4-ünə düşür Çinlilərdə və Yaponiyan. Yaponiyalarda. Və araşdırıla nəticə nəticəyə gəldilər ki, ürək ürəyin tap getirmir. Ürəydə olan sarsıntı ürəkləri partlayıb dünyasını dəyişirlər. Niyə? O günü çünki nəsbilər. Siz bunu bilin hər şey oldu dillər dünyaya belə təbliğ edir ki, dinlə bağlıdır, İslam dini ilə bağlıdır, müsəlmanlarla bağlıdır. Yalnız müsəlmanlarla bağlı deyil bu xərafət. Var müsəlmanlarda xərafət. Amma deyim təkçi xərafət müsəlmanlarla bağlıdır, yanlışdır bu. Kim deyir? Səf deyir. Tarixi məlumatlar deyim sizə. Elə yerlər var ki, Hindistanın özündə inək pərəstiliyi bilirsiniz, inəy istəyiləşdirilər. Vəziyyət görün nə gərgindir ki, insan inəyi istəyəcidir. İnəyin qabağında başlayır. Onların iddiası budur, düşüncələri budur ki, bütün heyvanlar ineydən yaranıb. Onlar bu düşüncəni yaşayırlar. Təsəvvür eləyin ki, insanlar acızlıqdan ölür, o ərəfədə, ölmə ərəfəsindədir. Qıt acızlıqdan, qıtlıqdan ölür, amma ineyə kəsib yemirlər ki, olmaz müqəddəs. Müqəddəsdir. Yolda gedir. Əgər yolun qabağında iney diyansı 2 dənə, 3 dənə maşınlar hamı diyanıb, tıxac yaranancaq, hətta qanunmdur ki, siqnal verə bilməzsik ki, nə rahatlıqla məcəlləyirəm. Buyudur musunuz? Şəhət. Bu dünya bunları danışıram sizə üçün düşünməyiniz üçün. Bunları elə-belə danışmıram, mən burada vaxt almaq üçün sizə söhbət etmirəm ki, mən istəyirəm deyin baxın vəziyyətə. İsteyirlər bizim İslam dini ilə əlaqəlendirsinlər, amma özləri belədir. Bir dənə inək öləndə eləmir bir dənə siyasi bir insan dünyasını dəyişib, elə dəfn edirlər onu. Yığırışırlar, başını dəfn edirlər onu. Bu soruda gəldim də, hə, İslam dini belə. İslam dini belə deyirəm. İslam dinində də xurafətlər var. İnصافın olsun. Dinə ki xurafa dinə aiddir, bütün dünyaya aiddir. Niyə demirsən bunu? Az ah, sərf eləmir. Əlbəttə deməz bunu. Ona sərf eləmirdiyini də demir. Amma peyğəmbər nə deyir? Başa salır ki, bunlar boş söhbətlərdir. Peyğəmbər izah edir, peyğəmbərlər çatdırır insanlara ki, bu olmaz, yalnışdır. Rəqəm belə gəldi, nəs gəldi, falan, rəqəm belədir. Məsələn, bizim Azərbaycanda may ayında toy eləmirlər. Niyə? Çünki o ayibbaşdır. Yaxşıdır o ay toy eləmək. Heç əsaslı söhbətdir. Bura səs deyirəm, əsaslı söhbətdir. Kimin əsası var gətirsin qabağımıza göz. Nə aya var, nə məntiq var burada, nə ağıl bunu deyir, nə hədis bunu deyir. Hardan çıxarddılar bunu? Heç özləri. Yoxdur belə bir şey. 13 rəqəminin özü nəsdi? Din bunu qəbul eləmək ki. Ümiyyətlə rəqəm gün söhbətini din qəbul eləmək ki bu mənada. Bəli, bəzi günlər var tövsiyə olunub o günlər toy eləmək. Razıyam. Peyğəmbərin şadətidir, İmam Hüseynin şadətidir. İmamların dünyasını dəyişən günlərdir. O əzəli günlərdə o gün toy eləməyik. O öz yerində. Onların hörmətini saxlaq. Müəyyən qədər belə şeylər var. Müəyyən qədər Onlar da istisnai məsələlərdir, xırda məsələlərdir, qeyd olunub falan gün falan gün, daha bütün günlərə aiddlər bunlar. Bunlar bütün günə aiddlər bütün günləri belə deyə yox. Bir şəxs sir gəldim İmamla görüşdüm. Həsən ibnə Məsqud deyir. Dey, gəldim İmamla görüşdüm. Deyir, İmamland da görüşən hecən ki gəldim onunla görüşməyə. O qədər əziyyət çəkdim yolda. Ayaqlarımda yar, əlimdə yar oldu. Gələndə də izdiham var idi. Daxil olanda onun yanına paltarım cırıldı. Çox əziyyət çəkəndən sonra dakhaltu fi zəhmətin. Zəhmətlə gəldim İmamın yanına. Gələn kimi dedim ağa, bu gün nə pis gün keçdi mənə. Bu gün nə pis gündür oxtu mən dedim Həsən dilim bal ağa dedi tarımı bizən bəkəm mən lazım bala sən bilmirsən ki ya pis gün yoxdur o günçi pis keçir insanın özün əməlləridir ki o gün onu pis gəldik keçdi gün pis deyil ki de, sən qorxmursan ki öz günahını günahsızın boynuna yükləyirsən Sən bilmirsən ki, İmamın sözləridir. Sən bilmirsən ki, and içdi işte Allah, vallahi. And olsun Allah'a ki, qiyamət günü bu sözə görə Allah cavab verəcəksən. Allah bu sözü görsə səni cəzalandıracaq, əgər tövbə eləməsən. Allah sənə deyəcək ki, o zamanı niyə pisliyirdin, lənətliyirdin? Axı ah, zaman sənə nəyin edib? Allah bu günə lənət eləsin. Niyə? Zaman nəyin edib ki mənə? İnsanın ki günü pis keçir, o özünün aməlləridir ki, günə təsir eləyir. Mən günü pisləyə bilmərəm. Mən zamanı lənət edə bilmərəm. İxtiyarım yoxdur. Və əgər lənət desəm, İmam Sadiq buyurdu ki, bu insan qiyamət günü Allah'a cavab verəcək. Və bu insana Allah cəza verəcək, əgər tövbəsiz yaşasa. Günləri pisləmək olmaz. Ondan sonra dedim, mən qayıtdım ağaya, dedim ağa, ağa əstəğfurullah Rəbbim və tövəbə. Və o tövbə elədim, ağa, sən şahid ol. Mən bilməmişəm, səhv edəmişəm. Elə məramdır. Gördünüz necə bu arzaf partı xurafatlandı o anında yerində mübarizə. Bəz evlərdə görürsüz mal vurulurlar. O da mən biraz belə məsəllə çıxardım da biraz danışım sizə. Onda kökü yoxdu xurafatdı. Hətta araşdırıb deyirəm sizə ki, kökü bir zora qayıdır. İmam Hüseyn əleyhissəlamın qiyamında. İmam Hüseyn əleyhissəlamla ki, vuruşurdular qarşı tərəf Bir qrup tacillər var idi, vuruşa bilməmişdim. Hindistana getmişdilər. Ola ki, İmam Hüseynlə vuruşdur, İmam Hüseyni qətldə yetirəndən sonra meytlər ki, yerdə qalmışdı, o canlar ki, yerə düşmüşdü, əmr verilmişdi ki, o atları onların üstündə çapdırın. Atlarla çıxmışlar meytlərin, şəhidlərin üzərinə. O yana, bu yana gətirdilər. Sümüklərin hətta oxumuşam ki, at sümüklərin qırırdı. Çünki atın getməsi ki, bəlkə ayaq qoyur, sümüklərin qırırdı. Orada iştirak edilen bir grup insanlar var idi. Hindistan'a gitmişler ticaret için. Qaytlar, geldiler, görür, gördüler, bitib. geldiler gördüler müharibə bitim. Geldiler gördüler müharibə bitim ama i̇bn Ziyad İmam Hüseyin ile vuruşanların herisine bir iş verir, birine pul verir, birine falan malı verir, dövlət verir. Bunlar kaldılar, necə eləsinler ki, bunlara da ne seversinler, bir grup insan idi. Götürdüler o meydanda vuruşan atlarçı var idi o atlarla ki gəlmişdi düşmən o atın ayaqlarının altında olan nağı çıxartdılar gətirdilər vurdular evlərinin üstünəki yəni biz orada olmamışıq bu fikrdən razıyıq bu fikrdən razıyıq o dövrdən o hadisə qalıb bu günəcə e o xürafat qalıb bu günəcə e evin üstünə nal vurub qalıbardı evin bərəkətli olsun o vaxtdan qalıb Görürsən Hüseynin aşiq idi ya yazdıq. Amma xəbəri də yoxdur. Mən burdan məhəbbətlə danışıram. İndi qulaq ası ilə bu xutbə yayılacaq inşallah. Mən indi bilməyənlərə xışırmıram ki burdan, amma sizə deyirəm əziz qardaşlarım, kökünü araşdırın. Kökünü araşdırın. Görün nələr durur kökündə. O vaxtdan qalib ki adət kimi qaldı bu məsələ ki insanlar o cündən alı vururlar evlərinin üstünə ki evimiz bərəkətli olsun, evimizi qursun. Ya məsələn gözmüncüqlər asdılar. Üzə bizim əqidənə, məni də təəssür edir bu. Bizim əqidə ilə bağlayırlar. Xahiş edirəm bunu ilə də mübarizə aparın. Gözmıncığını asıb uşağın boynuna, hətta dindar ailələrdə də görmək olur bunu. İndi qocalar indi eşidirlərsə, mənim xutbətimin qoca analarımız, yaşlı analarımız, onlar mənə etiraz edə bilməsinlər burdan ki, hər şeyi qadağa qoyursan. Mən qadağa qoymuram, amma din qadağa qoyur. Boş şeylər də olar. Gözmıncığı sənə nəyin edəcək? Sənin balava nəyin edəcək? Peyğəmbərimiz ki, süd anası Həlimə xanım onu götürmüşdü, aparmışdı, bir dənə yerdə saxlayırdı. Peyğəmbərin 4 yaşı olanda qayıtdı anasına ki, ana, məni o süd qardaşlarımla birlikdə onlar gedim səhraya buraxasan. Gedib uşaq get, amma diyan sənin boynuva bir dənə boyunbağı asacağam ki, səni qorusun. Necəsə bir dənə düzəltmişdi. Eləcə gətirdi o boyunbağını qoysun Peyğəmbərin boğazına, asın. Peyğəmbər bu sözü dedi, uşaq idi, 4 yaşındadır. Dedi, məhlən ya uğma. Ana diyan. Dedi, balana olub fə anə məni yəhfuzu ni ona mənim qoruyanım var buna ehtiyacım yoxdur məni qoruyan qoruyur bu məni qoruya bilməz bu daşı məni necə qoruyacaq bir anı çıxartdı bu deyəcəyəm başa saldırmayım o olmaz düz dolandırıp başına məsələn uşağının çə, nə bilim kimin gözü var belə şeylə boş şeylərdi Mən hərdən fikirləşirəm nə qədər Azərbaycanında bu gün ehtiyac var dini təbliğ eləməyə, vallahi nə qədər. Bunları da Ürəniyanlıq sözsüz danışıram. İnanıram ki, rayonlarımız var ki, insan dünyasını dəyişəndə orada paltarla, kostyumla dəfn eləyirlər, Allah şahiddir. Kəndlər var ki, bir nəfər cavan dünyasını dəyişəndə dünyasını dəyişir, toy görməyəndə vağzalı ilə evdən çıxarddılar, vallahi. Təbliğ eləməliyi, bizin nə qədər ehtiyac var bu dini çatdırmaq insanlara. Bizis nə qədər iş görməz, iş görməlik bu günün. Yığışıb qalıb oturmuşuq sakit. Hələ özünün biri öz işinə gedir, gəlir. Bir də nə cümədə gəldim, oturdum cümədə, mən də danışdım, qardaşlıq ola azsı. Sabada yenə hə gələn həftə bir də nə cüməyə yığıldıq. Bu deyə dedim. İncimə sözümdü, xahiş edirəm. İcazə verin də hərdən belə danışaq. Bu deyə da dedim. Hə çıxdım burda danışdım, oturdum, getdim. Gələn dəfədə yenə gəldim, yarım saat danışdım, çıxdım, getdim. Dem, belə təbliğ olmayacaq. Nə qədər bu yayılacaq, qalacaq dindən uzalaşacaq insanlar. Nə qədər bu çoxalacaq, dindən uzalaşacaq. Bəli, məndə bilmirəm pis nəzarət yoxdur. Pis nəzarət var, bəd nəzarət var. Bəzi insanların nəfsi xüsusiyyətləri, o nəfsisləri ki, çox pisdir, onların mənfi auraları var. İnsana mənfi təsirlərini qoyurlar. Əllamı Tebətəbaydan oxudum ki, deyir bəli, inkar eləmə, inkar da etmirik böyük filosofdur. Amma bunu qəbul edirik ki, bəzi insanların mənfi təsiri var. Amma o mənfi təsirinin qabağını almaq üçün o gözmüncüyü bir şey eləməyəcək. O duz bir şey eləməyəcək. O üzərrətli bir şey eləməyəcək. Onlar bir şey eləməyəcəyik. Peyğəmbərimiz nə edirdi? Peyğəmbərimiz İmamə Sənnə ilə İmam Hüseynə qorunmaq üçün o pis nəzərdən Nasdan Fələq surəsini oxuyurdu. Üzümü tuturam sizə. Ondan qorunmaq istəyirsiniz? Nas Fələq oxuyun inşallah balanız. Analar, sizə üzümü tuturam. O balalarınız ki, südünə rahatsız, bəd nəzar olar, olara-olara sizə tövsiyə edirəm Nasfələb suəsi oxuyun balavuza, yazın kağıza, qoyun sinələrində qalsın. Nə gözəl. Amma üzərlik sənin balavu gözün qabağından saxlayacaq. O belə eləyəcək, o boş şeylərdir. Bəli, üzərliyin deyirlər tibbi xeyri var. Yandırırsan onun iyi təsiri var, müsbət təsiri var. O heç onun üçün yoxdur. İyi, iyi baxımdan ki, havanın çilkin deyirlər təmizliyir, onun da işi yoxdur. Amma buna görə ki mənim balama göz değməsin bu yanlışdır. Kim də desə yanlışdır. Yəni boş şeydir. Dində belə şey yoxdur. İşə çıxanda bir dənə falan heyvan gəldi ki, işi qabağından bu gün işim gətirməyəcək. Peyğəmbər zamanında da bu var idi ya. Peyğəmbər zamanında var idi ki, bəzi heyvanlar ki var idi, o çıxsa idi Ərəbün qabağında deyərdi ki, işim bu gün düz gətirməyəcək. Peyğəmbərimiz buyurdu, yox belə deyil. Siz səhv deyirsiz bu iş yalan işdir. Siz bu işlə dini təbliğ eləyə bilməyəcəksiniz. Məndən deyil o insan ki, falan heyvanı görə deyə bu günki işim düz gətirməyəcək. Azərbaycanda damdı qara pişik. Şey. Bəli. Yolla getdi, çıxdı qabağına. Saxlayır maşına kişi. Düşüb qaçıb pişini alıb. O. Ot <laughs> get maşın. Bu sir bi şey yandırsa nə o? Peyğəmbər deyir məndən deyil o insan. İndi de mənə sənə deyirəm, ağlınla danışa da qardaşlar. Ağlınla, məntiqlə danışım sənə. O heyvan ney necə Allahın heyvandır ki, çıxdı qabağınından, bir şey eləməyəcək. Və din də bunu sənə deyir ki, peyğəmbərimiz özü inkar elədi belə insanlarda. Deydi: "Leysə minna. Bizdən deyil o insan ki, bu cür düşünə fikirləşir." Yoxdur. Bu cürdə fikirləşir bizdən deyil. Sərf fikirləşir. Olmaz. Ha bu cürdə nə var arzu aparmazsınız. Bu gün nə təbliğlənməsi